is my honor to congratulate. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyini 5 illik yubiley münasibəti ilə təbrik etməkdən şərəf duyuram. Biz Latviya Respublikasının qida və baytarlıq xidməti olaraq sizinlə beynəlxalq səviyyədə işləmək və bununla da təkcə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin beynəlxalq səviyyədə tanınmasına deyil, həm də Azərbaycanın qida məhsulları ixracının inkişafına kömək etmək üçün göstərdiyi səyləri və etimadı yüksək qiymətləndiririk. 2021-ci ildə Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi ilə Latviya Respublikasının Qida və Baytarlıq Xidməti arasında anlaşma memorandumu imzalanmışdı və hər iki tərəf öz təcrübəsini bölüşməyə başlamışdı. Bizim mükəmməl əməkdaşlığımızın nümunələri artıq var. Sadəcə bəzilərini qeyd etmək istəyirəm. Latviya Respublikasının Dövlət Bitki Mühafizəsi Xidmətinin Qida və Baytarlıq Xidməti ilə birgə həyata keçirdiyi Azərbaycanda sanitar və fitosanitar tədbirlərin gücləndirilməsi adlı Twinning layihəsi artıq 2 ildir ki, uğurla həyata keçirilir və artıq yekunlaşıb. Bura Avropa İttifaqı qanunvericiliyinə uyğun hazırlanmış qida təhlükəsizliyi qanunvericiliyinin ixrac üçün nəzərdə tutulan məhsullar üçün monitoring proqramları, informasiya texnologiyaları sistemi üçün layihə və təkliflər daxildir. Əminəm ki, bu Azərbaycanın dadlı və yüksək keyfiyyətli məhsullarının Avropa İttifaqı bazarına çıxmasına kömək edəcək. 2008-2009-cu illərdə həyata keçirilən qida məhsullarının keyfiyyətinin və təhlükəsizliyinin təminatının və Azərbaycan balıqçılıq məhsulları sertifikatlaşdırma tələblərinin hüquqi və texniki aspektlərinin təkmilləşdirilməsinə dəstək adlı kifayət qədər köhnə Avropa İttifaqı layihəsini də qeyd etmək istərdim. Mən o zaman kiçik layihə rəhbəri idim və tez-tez gözəl ölkənizə səfər edirdim və sizin böyük qonaqpərvərliyinizlə qarşılaşmışam. Bu layihənin əsas nailiyyəti Avropa Komissiyasının 2010-cu ildən Azərbaycana balıqçılıq məhsullarının bütün Avropa İttifaqı ölkələrinə ixracına icazə verən qərar olub. Bu layihə 2009-2010-cu illərdə Avropa İttifaqı tərəfindən maliyyələşdirilən ən yaxşı twinning layihələrindən biri hesab edilmişdi. Ölkələrimiz arasında qida məhsullarının ticarətinə gəldikdə qeyd etmək istərdim ki, bizim səlahiyyətli orqanlar uzun illərdir ki, baytarlıq tələblərinin uyğunlaşdırılması üzrə çox yaxşı əməkdaşlıq edir. Gələcək inkişafında Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinə uğurlar arzulayıram. Əməkdaşlığımızın və dostluğumuzun gələcəkdə daha da möhkəmlənəcəyinə əminəm.